Salam əziz, gözəl, dəyərli izləyicilər. Qoç bürcündə olanlar üçün görək nə çıxır əzizlərim. Bax, Qoç bürcündə olanlar. Bu həftə bəziləriniz üçün biraz gərginliklər ola bilər. Biraz bu həftə səssiz qalsaz sizin xeyriniz olacaq. Müjdəli xəbərləriniz olacaq, sevincləriniz olacaq. Bir şeyləri çox düşünürsünüz elə bir. Amma hər şeyin hər bir məsələnin öhdəsindən gələ biləcəksiniz. Gözləmədiyiniz bəzi məsələlər də ola bilər. Bəzi ortamlardan biraz belə ə, küskün ola bilərsiniz, amma bəzi ortamlardan şikayət də etməyin. Yəni şikayətçi olmayın. Kim dost, kim düşmən olduğunu biləcəksiniz, amma biraz gec çıxır, amma biləcəksiniz. Bir dostunuz başqa bir məsələ ilə bağlı sizdən yardım istəyə bilər. Yeni insanlarla tanış olacaqsınız. Doğru insanlara tərəf addım atacaqsınız. Güvəniniz artacaq. Bax, keçmişi bəziləriniz artıq keçmişi qoyub yeniliklərlə, yəni üzləşəcəksiniz. Yeniliklərə addım atacaqsınız. Bax, özünüzü dəyişdirmək istəyirsiniz, görünüşünüzü dəyişdirmək istəyirsiniz elə bir. Biraz çətinlik çəkirsiniz elə bir, düşünürsünüz. Kim nə edəciksə, heç kimə çalışın bu həftə qarışmayın. Hər kəsi bax bu həftə çalışın, hər kəsi olduğu kimi qəbul edin. Bax aydınlığa doğru gedirsiniz, amma ıs? sizinlə bərabər hərəkət edən insanlardan bəzilərindən uzaq durursunuz, üzülmüsünüz bəzilərindən. Bəzi məsələlər ilə il bağlı olmuş bəzi işlər elə bir ki, üzülmüsünüz onlara. Çox çalışacaqsınız bu həftədə. Hər bir vəziyyətdən çıxacaqsınız. Ətrafınızdakı sizi sevən insanlar da bax sizinlə birlikdə aydınlığa çıxacaqlar. Ailə içində biraz sizə müdaxilələr ola bilər və ya ortalıqlar arasında bir incikliq ola bilər. Sizin kəskin sözünüzdən birləri küsə bilər. Iı, kredit alıb bəziniz bax kredit almısınız inşallah ödəyəcəksiniz heç kredi, yəni borc sevmirsiniz borcu olanda biraz darıxırsınız inşallah yavaş-yavaş ödəniləcək qısqancılıqlar var sizə qarşı elə bir bəzləriniz yenidən anadan olacaqsınız elə bir bax elə bir sevincləriniz olacaq qorunma altında olacaqsınız görüşmədiyiniz bax unutduğunuz insanlarla görüşə bilərsiniz dəstəklər olacaq sizə İki dileyiniz var elə bir. Ürəyinizdə iki dileyiniz var. Onun birisi tez zamanlarda olacaq elə bir. Qazancla bağlı çox düşünürsünüz. İdeyalar var. İdeyalarınızı həyata keçirirsiniz. Birlə bax internetlə ilə bağlı nə isə telefonda işlər görüb qazanclar əldə etməyi düşünürsünüz, fikirləşirsiniz. Bəlkə də bir oyundan, oyunlarla pul qazanmağı düşünürsünüz. Gizli görüşləyiniz var ki Elə bir kimselər bilmir. Çevrəndəki bəzi insanlar danışır sizdən. Çünki adınızı çəkirlər, adınız çəkilir orda. Biraz rəqibləriniz sizi rahatsız edə bilərlər. Bir yarışdımı, bir sınaqdımı siz üçün ən çox önəmli olacaq. Həyat yoldaşınız sizin üzərinizə gələ bilər. Bəlkə də aranızda məsafə, ayrılıq var, amma üzərinizə gələ bilər. Birlər sizə çox incidir. Qarşı tərəfdən biraz sıxlırsınız. Mücadilələr edirsiniz elə bir. 10 aya və ya 10 ay içində bir imzanız olacaq. Önemli gün olacaq sizin üçün. Sevgi həyatınızda güclənmələr, sevinclər ola biləcək. Gözəl bir yerə dəvət olacaqsınız. Bəziləriniz əyləncəli bir yerdə də vaxtınızı keçirə biləcəksiniz bu həftə. Birlərlə tanışlığınız ola biləcək. Gizli görüşdüyünüz birləri sizə əngəl yarada bilər. Çox işlər görürsünüz, yorulmusunuz elə bir. Övladınızın bacarığı ilə, yəni sevinəcəksiniz, ucalacaqsınız elə bir. Ç sizi çox qürurlandıracaq, yəni övladınızın bax bacarığı. E, bu yaxınlarda biri ilə tandığınız birləri sizi yanıldacaq. Yanılacaqsınız onun haqqında. Onunla anlaşılmazlıq üz-üzə gələcəksiniz elə bir oxumaqla biraz təhsillə bağlı bəzi narahatlıqları həll olunacaq. Maddi vəsaitlə ilə bağlı bəzi xəyallarınız gerçəkləşə bilər. Sizin işinizdə, sizin işinizin, iş, oturduğunuz, gördüyünüz işin üzərində elə bir göz var. Elə bir sizin yerinizə mi keçmək istəyən var kimsə. Bu həftə biraz xərclərinizə baxın. Çox xərclər çıxa bilər, sıxıntılı, sıxıntıya düşə bilərsiniz. Mübahisələr ola bilər. Evdə çatışmazlıq, yəni biraz çətinliklər, sıxıntılar olaraq bəzi mübahisələr də ola bilər. Ailədə də ola bilər, sevdiyiniz insanla da, ətrafınızla da ola bilər. Biraz diqqətli olun. Çox qərar‌lısınız. Bir işə baş vuracaqsınız və ya baş vurmusunuz, xəbər gözlüsünüz. Birinə ilə ilgil ilgilənəcəksiniz. Ya qardaşınız da, ya bacınız da sizi yanıldadacaq elə bir Sizinlə bəzi şeylər paylaşmır. Elə bir onun düşüncələri var sizdəki. Yəni gözləyirsiniz ki, bir dəstək olmaq istəyirsiniz, amma bağırırsınız ki, bəzi vaxt sizi anlamırlar. Çox sinirli olursunuz. Hərdən öz-özünə sinirli olursunuz. Çünki işinizdə bəzi sıxıntılar olduğuna görə, sıxıntılar keçdiyinə görə, həm də istədiyinizi tez əldə edə bilmədiyinizə görə bəzi sıxıntılar sinir olur, öfkü olur sizdə. Amma çalışın ki, tələsməyin, heç bir şeyə tələsməyin. Birnə elə bir hədiyyələr alacaqsınız, pul xərcləyəcəksiniz. Amma neynəsə sizdə elə bir qarşı tərəfdir bəlkə də birləri. Neynəsizsə də heç vaxt razı qalmır sizdən. Amma çalışın bu həftə təmkinli olun, sakit olun ki, zəfər sizinlə olacaq. Yola çıxa bilərsiniz, bir yol çıxırsınız üçün bu yola getmək istəyəcəksiniz. Qısa zamanda bir az gərginliklər, dedikodular ola bilər. Sizin bacarığınız, sizin e, necə deyərlər, e, işi yaxşı aparmağınız bəzilərin işdə xoşuna gəlməyə bilər. Yəni sizə e, yenə də deyirəm, arxanızdan iş çevirmək istəyəcəklər, amma bu dəfə arxanızdan iş çevirə bilməyəcəklər, amma vaxt gəlsə sizin arxanızdan çox işlər çe çevrilib. Çox safsınız, ürəyinizi açırsınız, sirlərinizi deyirsiniz, planlarınızı danışırsınız. Çalışın danışmayın, əzizlərim. Bəzi dəyişikliklər olacaq biləcək. <coughs> 22-sindən sonra bəzi haqsızlıqlar ortadan götürülə bilər. Eyni şeyi yaşamaqdan həyatda yorulduğunuz artıq. 25-indən sonra evliliklə bağlı fikrinizdə bir dəyişikliklər, kəskin qərarlarınız ola biləcək. Elə bir burada ikisinin arasında qala bilərsiniz, seçim arasında qala bilərsiniz, çaresiz qala bilərsiniz və ya iki uşaq arasında qala bilərsiniz. Bəzi qərarlar alacaqsınız. Birilə yola çıxacaqsınız. Biraz qayğılarınız var. Bu yol da elə bir biraz qayğılı ola bilər, lakin xeyrinizə ola biləcək bu yol. Biraz Buğa bürcü ilə əlaqəli keçici bir sıxıntınız ola bilər. Amma sağlamlığınıza diqqət edin, çünki sağlamlıqla bağlı problem ola bilər. Biraz özünüzə baxın Qoç bürcündə olanlar. Və anidən bəzilərinizdə mədə, qarın ağrısı ola bilər. Boğazınızda da problem ola bilər, fikir verin. Xroniki xəstəlik olanda ola bilər. Anidən dişiniz basızıldı deyə bilər, ağrıya bilər. Bir az dərman qoyarsınız, keçər, fikir verməsiz, amma anidən elə vaxt tutar ki, dözə bilməzsən. Ona görə həkimə müraciət eləyin. Sizə ilişən birlərlər var elə bir. Bax, ilişən birlərlər var elə bir Nə bilim sizə pis diləmək istəyir, sizi pis görməyimi istəyir, işləriniz uçurma getsin istəyir, amma inanın ki özləri, başları özlərini elə qarşılayacaq ki, haqq ədalət yerini tutacaq, çünki haqq ədalət sizin tərəfdədir. İlahi tərəfdən mələklərlə də qorunursunuz, əzizlərim. Hansı bir çətinliyə düşsüz? Hansı bir, yəni əziyyətli bir işiniz olsa, ondan çıxacaqsınız. O əziyyətdən çıxacaqsınız. Bax, ziyarət görsəniz sizin, ziyarət yolunuz var. Mən demirəm bu həftə, amma haçxaqsa istədiyiniz bir ziyarətgahə gedəcəksiniz inşallah. Bir parlaq, bir ıı, işıq ucu, aydınlıq, elə bir günəşin şüası üzərinizə düşür. Aydın, elə bir qaranlıqdan çıxıb aydınlığa doğru gedəcəksiniz. Çox həs həssassınız. Biz də Çox tez hər şeyi hiss edirsiniz. Siz silirsiniz qarşınızdakı insan necə olduğunu, necə danışdığını, həqiqə o insan yaxşıdır, pisdir bilirsiniz, amma içiniz iç dünyanızda saxlayırsınız. Üzə vırmırsınız. Bilə bilək ki, o insanın doğrudan da sizin planlarınızdan istifadə edər, amma bilə bilə bunu danışırsınız. Özünüzdən iqtiyarsız, çünki safsınız, təmizsiniz. Ürəyinizdə bir bicdik yoxdur. Bəzilərinizin bax gözəl dəstəyi ola biləcək təmirçiləriniz ola bilər. Çalışın ki, Qoç bürcündə olanlar reallığa söykənincə, yəni işləriniz yaxşıya doğru getsin, həm də tədbirli olasınız. Çətinlikləriniz hamısı yavaş-yavaş sizdən uzaqlaşacaq. Bax, bu ay, ay bəziləriniz elə bir ev ala bilərsiniz, torpaq sata bilərsiniz baxı uzaq yolda rayon yolunda çıxdı bax rayon yerində çıxdı ev almaq satmaq istəyirsiniz ərazinizi torpaq almaq istəyirsiniz və ya torpaq almışsınız bir yatırım etmişsiniz amma onu dəyərləndirə bilmirsiniz və ya bir şey o torpaqda edə bilmirsiniz üzərinizdə neqativ var amma bəzilərinizdə anadan doğuş doğuşdan olan, yəni valideyndə olan bəzi neqativlik elə bir sizin üzərinizlə gedir. Hər işiniz elə bir bağlısın məni o dağın aralarından yara-yara keçər sizə. Bax elə bir ə, çətinliklərlə üzləşirsiniz, o çətinlikləri yarıb keçirsiniz. Düzdür. Nə qədər çətinliklər keçsəz də, yəni siz ə, bacaracaqsınız. Bacarırsınız, amma bu var ki, hərdən bir ürəklə işə başlayırsınız. Bax ürəklə işə başlayırsınız, Qoç bir gündə olan bax burda kişi fiquru çıxdı. Ürəylə başlayırsınız o işə, amma yavaş-yavaş, yavaş-yavaş biraz ki, orada çətinliklər, əngellər var. Elə bir soyuyursunuz. Tez o işdən soyuyursunuz. Soyumayın. İşinizin axırına kimi gedin əzizlərim, onda xeyrin görəcəksiniz. Bax bir neqativ var, bax üzərinizdə. Düz fincanın bax dibində yığılıb qalmış bir neqativdir. Bax. Mənim burda biraz yaxşı göstərmir inşallah düzəldim bunu gərək. Nə isə bax bir neqativiniz var. Uzulusunuz, Qoç bürcündə olanlar. Elə bir sizin üçün ilahi tərəfdən rozular yazılıb. Düzdür deyəcəksiniz ki, bəziləriniz yazacaqsanı. Mənim heç işim düzəlmir, yollarım düzəlmir. Hara əl atıram boşdur. Bir şey ortalığa çıxara bilmirəm. Çatınlıqlar evdə dığdıq, söhbət. Yəni ola bilər Var burada çıxır ki, bəziləriniz hamı yenə yəni, gülə gülustan deyil həyat. Həmişə bunu vurğulayıram. Üzr istəyirəm. Çətinliklər, dikanlıqlar var həyatda. Amma bəziləriniz həyat yaşayırsınız, yavaş-yavaş addımlar atırsınız. Amma bəziləriniz sıxıntılar keçirirsiniz. O sıxıntıları keçirməmək üçün özünüz hərəkətliyin, dualar edin, fikirlər edin. Bu həftə inşallah biraz təmkinli olun, sakit olun, bir də heç kəsin işinə qarışmayın bu həftə. İnşallah həftəniz gözəl keçəcək. Diqqətinizə görə var olun, sağ olun canlar.